Azerbaycan halkına, Sovyet edebiyatına ağır bir itki yüz verdi. Ayın 27'sinde Azerbaycan'ın halk şairi Samet Urgun Vekilov uzun süren ağır hastalıktan sonra vefat etti. Şairim, nə tez öldün sən? Bu tezlikdə ölmək olar. Məzarına baş qoyaraq, dərdi biraz bölmək olar. Şairim, nə tez öldün sən? Ölüm yaraşmır yaşına. Bir vaxt başına dönənlər, indi dönür baş daşına. Şairim, nə tez öldün sən? Toya büsata yetmədən, bala gülüşü görmədən, nəfəsini hiss etmədən. Şairim, nə tez öldün sən? Səni sevənlər ağlayır. Sənin matəmin əbədi, əbədi matəm saxlayır. Şairim, nə tez öldün sən? Yox, sən sağsan, ölən bizi. Dahilərin qiymətini ölən zaman verən bizi. Şairlər tez ölən deyil, əsərində vardı onlar. Hər şeirin, hər qəzəlin kəsərində vardı onlar. Kəsərində vardır onlar.